Astarada arıçılıq təsərrüfatı ilə məşğul olanlar ciddi narahatdırlar. Belə ki, arıların kütləvi qırılması müşahidə olunur. Ən böyük müamma isə bunun səbəbi ilə bağlıdır. Kimisi bunu radiasiya, kimisi isə xəstəliklə əlaqələndirir. Bu il Astara rayonunda arıçılıq təsərrüfatlarında kütləvi qırılma sayıları artıb. Təsərrüfat sahibləri deyir ki, arılar nektar gətirməyə getdiyi yerdən qayıdıb gələ bilmir, elə orada ölürlər. Buna görə arıçılar narahat olmağa başlayıb. Fermerlər hesab edir ki, buna səbəb arılar arasında yayılan xəstəlik ola bilər. Arı qırğını çoxdur, şikayətlər, müraciətlər onlar çox eləyirlər. Arı qırğını yada, qışa arını çıxartmaq çox çətindir. Astara rayon arıçılar cəmiyyətindən mütəxəssislər bunun səbəbini ətraf mühitdə radiasiyanın çoxalmasında və arıların geni dəyişdirilmiş bitkilərdən məhsul toplamasında görür. Əgər orada bir günə baxana qonubsa, onun üçü yuvasına qayıdır, o ikisi qayıda bilmir. Çünki o keyləşib qalır. Demək olar ki, o özünü itirir də. Ona görə də onlar da radiasiyadandır, nədəndir, o çiçəklərə qonanda, geni dəyişdirmiş çiçəklərə qonanda indi orada nə çaşqınlıq yaradır və arada ölüm kimi başlayır. Arıçılar deyir ki, bu istər-istəməz məhsuldarlığın aşağı olmasına gətirib çıxaracaq. Arıçılar ötən illərlə müqayisədə məhsuldarlığın iki dəfəyədək aşağı düşəcəyini bildirirlər. Bu isə öz növbəsində balın qiymətinə də təsir edəcək. Bunlar da qiymətə təsir edəcək. Keçən il 15-20 manata satmışdısa, bu il 25 manata, 30 manata qədər satar ki, onun yol pulu, dava, darmanı.